Salam, bugünkü mövzumuz alçalma kompleksi ilə bağlıdır. Biz əvvəlki mövzularımızda ego şişməsindən danışmışdıq və qeyd etmişdik ki, ego şişməsi olan insanlar özlərini başqalarına nəzərən daha güclü və ağıllı zənn edirlər. Lakin alçalma kompleksi olan insanlar isə ego şişməsindən fərqli olaraq özünü başqa insanlardan həmişə gücsüz, zəif və bacarıqsız hiss edirlər. Özlərinin qabiliyyətlərinə inanmazlar. Özlərində var olan hansısa bir istedadı üzə çıxartmaqda öz gücünü səfərbər edə bilməzlər. Alçalma kompleksinə sahib olan insanlar, bəzən onların davranışlarından bunu rahatlıqla görmək olur. Belə bir ifadə işlədirlər. Mən özüm bunu istəmədim, istəsəydim bu məsələ bu yerdə qalmazdı. Mən özüm müəyyən səbəblərə görə susmaq məcburiyyətində qaldım, yoxsa bu iş çoxdan həll olardı. Belə insanlar həmişə özlərini başqalarına isbatlamaq düşüncəsi içində olurlar. Alçalma kompleksinə sahib olan insanlar bəzən sadəcə öz daxilindəki özünə qarşı inamsızlıqla bağlı deyil, həm də bədən əlamətlərində, bədəndəki müəyyən qüsurlu davranışlara görə də özlərində bir alçalma kompleksi hiss edirlər. Bəzi insanlar gözlərinin rəngindən çox utanırlar, bəzi insanlar saçının quruluşundan, bəzi insanlar boyunun qısalığından utanırlar. Bəzi insanlarda burun çəpərində bir əyriliyi olduğu zaman yenə onda bir alçalma kompleksi əmələ gəlməkdədir. Alçalma kompleksinin yaranmasına səbəb nədir? Bir insanın uşaqlıq illərinə təsadüf etməsidir. Biz uşaqlıq illərində ətraf mühitin dəki insanların bizim haqqımızdakı mənfi və müsbət rəylərini bir yerə cəmləşdirərək bir mənlik şüuruna sahib olduq. Bir mənlik etimadı yaradırıq. Buna görə də mənlik məfhumunu ələ alarkən xüsusilə bunu vurğulamaq lazımdır ki, humanist psixologiyanın qurucularından sayılan Carl Rogers və Abraham Maslow İnsanın reallaşmasında, özünün inkişaf edilməsində mənlik anlayışını, mənlik məfhumunu ələ almışlar. Mənlik nə deməkdir? Mənlik bir insanın ətraf mühitdəki insanların onun haqqındakı müsbət və mənfi rəyinin cəmidir. Burada iki cür mənlikdən danışmaq lazımdır. Bəzi insanlar ideal mənlik anlayışına qapılmaqdadırlar, bəzi insanlar isə real mənlik anlayışına qapılmaqdadırlar. İdeal mənlik odur ki, biz ətraf mühitdəki insanların bizim haqqımızda bütöv olaraq müsbət düşünməsini istəyirik. Real mənlik odur ki, insan həm öz səhvini, həm yaxşısı ilə özünü qəbul edən bir mənliyə, anlayışa sahib olmaqdadır. Uşaqların 0-6-6 yaş, 6-12 yaş inkişafında da ətraf mühitdən gələn rəylərin əhəmiyyəti çox böyükdür. Ailədə, qohum əqrəbədə və valideynlər tərəfindən və müəllimlər tərəfindən uşaqların mənliyi ilə bağlı verilmiş olan müsbət və ya mənfi fikirlər onların inkişafında çox böyük rol oynayır. Hətta bəzən uşaqlara mənfi yönlə bir rəy bildirirlər. Sən yaramazsan, sən yalancının təkisən, bu işi sən bacara bilməzsən, sən bu işə görə uyğun bir xarakterə sahib deyilsən, sən bacarıqsızsan, sən zəifsən. Bu kimi ifadələr insanlarda bir aşağılanma kompleksini yaratmaqdadır, aşağılanma hisslərini yaratmaqdadır. Belə insanlar bəli, böyük yetkin olduğu zaman özlərinə qarşı hədsiz dərəcədə inamsız olarlar. Aşağılıq kompleksinin aradan qaldırılması üçün nə etmək lazımdır? Aşağılıq kompleksinin aradan qaldırılması üçün ilk əvvəl insan özündə var olan hansısa bir çatışmamazlığı ortaya qoymalıdır. Əgər o, bədənindəki hər hansı bir qüsurlu əlamətə görə alçalma kompleksinə qapılmışsa, düşünməlidir ki, bədənimdəki olan qüsurlar mənə atalarımdan, babalarımdan miras qalmışdır. Boy qısalığına görə sadəcə boyu qısa olan insandan deyiləm, mənim kimi yüzlərcə, minlərcə insan, boyu qısa olan insan vardır. Alçalma kompleksindən xilas olmanın bir başqa yolu insanların ictimai qınaq anlayışından uzaq durmasıdır. Bəzən uşaqlıqda valideynlərimiz bizi tərbiyələndirirkən, bizə öyüd nəsihət verirkən, ictimai qınağın təsiri ilə, ictimai qınaq anlayışı ilə böyütməyə çalışarlar
Bu da nə deməkdir? Bu da o deməkdir ki, biz özümüzə, öz mənliyimizə, başqalarının gözü ilə baxmağa çalışırıq. Halbuki mənliyin inkişafında başqalarının varlığı sosial bir ayna olaraq rol oynamaqdır. Yəni, biz başqalarına baxaraq öz mənliyimizi düzəltməliyik. Yalnız başqalarına baxaraq özümüzü mənfi gözlə görmək doğru bir yanaşma tərzi deyildir. Buna görə də biz öz gücümüzü səfərbər etməliyik, özümüzə bir hədəf seçməliyik, öz məqsədlərimizi müəyyənləşdirməliyik, müəyyən davranış və vərdişlərdən xilas olmaq üçün mütəxəssislərə müraciət etməliyik və bu mənfi hisslərdən xilas olaraq alçalma kompleksini aradan qaldırmalıyıq. Alçalma kompleksini müalicə olunmadığı zaman nə olur? İnsanların iş, sosial həyatında böyük bir gerilmə olur. İnsan özünü sosial cəmiyyətdən təcrid etməyə başlayır, insanlarla sosiallaşmaz. Hətta maddi olaraq pul qazanma davranışlarında belə müsbət bir inkişaf olmaz. Buna görə də mütləq biz alçalma kompleksindən xilas olmaq üçün mütəxəssislərə müraciət etməliyik.